Rusiya Federasiyası mülki müdafiə, fövqəladə hallar və təbii fəlakətləri nəticələrinin aradan qaldırılması üzrə Nazirliyin pirotexniklərdən ibarət qrupu Azərbaycan Respublikası Fövqəladə Hallar Nazirliyinin əməkdaşları ilə birlikdə işğaldan azad olunmuş torpaqlarımızın minalardan təmizlənməsi əməliyyatını davam etdirir. Fövqəladə Hallar Nazirliyindən bildirilib ki, birgə fəaliyyət nəticəsində bugünədək ümumilikdə təqribən 9 hektardan artıq sahədə axtarış işləri aparılıb. Rusiya Federasiyasının pirotexniklərinin Azərbaycan Respublikası Fövqəladə Hallar Nazirliyinin mütəxəssisləri ilə qarşılıqlı fəaliyyəti nəticəsində 2 ədəd robot mexanizminin tətbiqi ilə 3 hektardan artıq ərazi işğaldan azad olunmuş Ağdam rayonu ərazisində minalardan və döyüş təhlükəli əşyalardan təmizlənmişdir. 300-dən artıq mina və digər döyüş təhlükəli əşyalar zərərsizləşdirilmişdir. Bununla yanaşı 30 nəfərlik heyətlə tədris prosesi də davam edir. Tədris prosesində artıq bugünə nəzəri hissə yekunlaşmış, bugündən etibarən tədrisə cəlb olunmuş şəxsi heyətin praktiki məşğələləri başlanmışdır. 3 hektar sahə fərdi axtarışla tamamilə təmizlənib. Bu müddət ərzində 340 ədəd mina və 3 ədəd partlamamış sursat aşkar olunaraq müvafiq qaydada zərərsizləşdirilib. Minalardan 195 ədədi piyadə əleyhinə, 145 ədədi isə tank əleyhinə olan minalardır.